Bu gecə ulduzlar səssiz-səssiz göydə parlayırdı. Ay gülümsəyərək dünyaya baxırdı. Hər yer sakit idi. Çox sakit. Balaca quşlar yuvalarında. Balaca dovşanlar yuvalarında. Balaca uşaqlar isə isti yataqlarında idi. İndi sən də rahat uzan. Gözlərini yavaş-yavaş yum. Dərin nəfəs al və sakitcə ver. Sən sehrli bir meşədəsən. Bu meşədə hər şey mehribandır. Ağaclar pıçıldayır. Çiçəklər gülümsəyir. Külək isə nağıl danışır. Bu meşədə balaca bir dovşan yaşayırdı. Onun adı Pamuk idi. Pamuk çox mehriban idi və yatmağı çox sevirdi. Hər gecə yatmazdan əvvəl anası ona sakit bir nağıl danışardı. Pamuk anasının səsinə qulaq asar və gözləri yavaş-yavaş bağlanardı. Bu gecə Pamuk ay işığında gəzirirdi. Ay ona dedi: "Artıq yatmaq vaxtıdır, balaca dovşan." Pamuk gülümsədi və yumşaq otların üstünə uzandı. O, dərin nəfəs aldı və özünü çox rahat hiss etdi. İndi sən də Pamuk kimi özünü rahat hiss edirsən. Əllərin yüngüldür, ayaqların yüngüldür, bütün bədənin sakitdir. Meşədə sakit bir çay axırdı. Çayın səsi şa-şa-şa-şa-şa-şa. Bu səs səni daha da rahatladır. Uzaqda balaca bir at görünür. O da yorulub. O, dostları ilə birlikdə uzanır və gözlərini yumur. Ulduzlar bir-bir sayılır. Bir ulduz, iki ulduz, üç ulduz. Sən özünü təhlükəsiz hiss edirsən. Anan və atan yaxındadır. Hər şey yaxşıdır. Hər şey sakitdir. İndi yuxu səni qucaqlayır. Yumşaq bir yorğan kimi. İsti və rahat. Gözlərin artıq bağlanır. Fikirlərin yavaşlayır. Nəfəsin sakitləşir. Pamuk artıq yuxudadır. At da yuxudadır. Quşlar da. İndi növbə səndir, balaca dostum. Şirin yuxular. Gözəl yuxular. Sabah yeni bir gün olacaq. Yeni gülüşlər. Yeni nağıllar. İndi isə yat. Sakitcə yat. Şirin yuxular.